Dövlət proqramı çərçivəsində hər il 400-ədək gəncin təhsil alması nəzərdə tutulur. Bunu xaricdə təhsilə dair dövlət proqramının idarə etmə qrupunun rəhbəri Turan Topalova mətbuata açıqlamasında bildirib. Onun sözlərinə görə müraciətlər arasında daha çox informasiya texnologiyaları, dövlət idarə etməsi və mühəndislik istiqamətləri yer alır. Məlum olduğu kimi, xaricdə təhsillə əlaqəli dövlət proqramı 2024-25-ci tədris ili üzrə seçilən qaliblərin ilkin siyahısını açıqlamışdır. Belə ki, dövlət proqramına bu illəri ilkin siyahı üzrə 295 gənc xarici dünyanın ən nüfuzlu universitetlərində təhsil almaq üçün imkan əldə eləmişdilər. Universitetlər üzrə reyting cədvəllərində ilk onluqda yer alan universitetlərə qəbul olan gənclərimiz də vardır ki, onların sayı 99 nəfərdir. Xaricdə təhsillə əlaqəli dövlət proqramına qəbul üzrə növbəti siyahı yaxın günlərdə ictimaiyyətə açıq olunacaqdır.